Məhkəmə ictimaiyyəti açıq şəkildə təşkil edilib və iclaslarda xeyli sayda yerli və xarici vətəndaş cəmiyyəti qurumları, ombudsman təsisatı, media və qeyri-hökumət təşkilatları nümayəndələri iştirak ediblər. Bu fikirlər 1-ci Qarabağ müharibəsində əsir götürülən azərbaycanlılara ağır işgəncələr verən Ermənistan vətəndaşları Ludvik Mkrtiçyan və Alyosha Xosrovyanın cinayət işi məhkəmə prosesi üzrə yekun hesabatında səsləndirilib. Məhkəmə tərəfləri, həm ittiham tərəfi, həm müdafiə tərəfi, həm hakimlər, onlar bərabər hüquqlara malik olmalıdır. Bu prosesdə də biz müşahidə etdik ki, yəni həm ittiham tərəfi, müdafiə tərəfi eyni hüquqlarla təmin olunmuşdular və müdafiə tərəfi istədiyi vaxt, yəni lazım bildikdə vəsatətlər verirdi və təmin olunurdu. Avropa konvensiyasında hətta məhkəmənin açıq keçirilmə prinsipinə belə deyək, müəyyən hallarda, istisna hallarda var ki, ictimai təhlükəsizlik baxımından hətta açıq keçirilməyə də bilərdi belə deyək məhkəmə. Amma məhkəmə açıq keçirildi və hər bir vətəndaş cəmiyyəti strukturu imkan əldə elədi ki, bu prosesdə iştirak eləsin və bu hüquqlar eyni zamanda təkcə Avropa İnsan Hüquqları Konvensiyası yox, Cenevrə konvensiyaları ilə də tənzimlənir. Məhkəmənin müstəqilliyi və qərəzsizliyi, tərəflərin bərabərliyi prinsipi, bərabər ittiham və müdafiə tərəfi, təqsirləndirilən şəxslərə, zərər çəkən şəxslərə işin mahiyyəti və səbəbləri barədə dolğun məlumat verilməsi, bütün bu halların təmin olunması məhkəmənin ədalətli keçirilməsini təsdiq edir. Bu, o dərəcədə açıq və netdir ki, mən inanmıram ki, beynəlxalq təşkilatlar buna bir hansı vəcdi ikili standartlarla münasibət bildirər, mənə şübhəli gəlir. Çünki faktlar var, həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində bu cinayətlər törədilib. Qeyd edək ki, ermənilərin məhkəməsində aparılan müşahidələrin yekun hesabatı ondan çox beynəlxalq təşkilatlara təqdim edilib. Proses bu il iyun ayının 2-sindən avqustun 2-sinədək aparılıb.